Bismillahirrahmanirrahim. Rəhman və Rəhim olan Allahın adıyla. Ramazan ayının birinci gecəsinin və gününün əməlləri haqqında məlumat verəcəm. Amma ilk olaraq Ramazan ayının ilk gecəsinin əməlləri haqqında məlumat vermək istəyərdim. Ayı gördükdə ayın çıxmasını izləmək müstəhəbdir ki, insan indi inşallah bu gün ayın 18-i 19'u çox ehtimal ki, Ramazan ayının biridir. Yəni ayın çıxmasını gözləmək və onu müşahidə etmək müstəhəbbə əməllərdəndir. Ay gördükdə insan əllərini yuxarı qaldırar və üzü qibləyə dayanar və altda qeyd etdiyim dostlar duanı oxuyur. Dua bundan ibarətdir. Mən qısa olaraq deyəcəm. Rabbi və Rabbukal və Rabbukallahul aləmin. Aşağıda qeyd etmişəm. Nəql olunur ki, dostlar, İslam Peyğəmbəri ayı görəcək, üzünü qibləyə tutub deyərdi. Allahumma əhilləhu aleyna bil əmni vəl iman və səlamətə vəl islam. Bundan da əlavə dostlar, Səhifə-i Səccadiyyə kitabından 43-cü duanı oxumaq. Bundan da əlavə növbəti əməl Səhifə-i Səccadiyyənin 43-cü duanı oxumaq. Əməl isə həmən gecəni, yəni Ramazan ayının ilk gecəsini qusl etmək müstəhəbdir. Ramazan ayının gecəsinin quslunu edirəm, qurbətən ilallah. Bəli, İmam Hüseyn əleyhissalamı yaxından və uzaqdan ziyarət etmək. Hər halda ziyarət etmək olar və yaxud ziyarətnamələrindən də oxumaq olar. Yəni müstəhəbbə əməllərdəndir. Bundan da əlavə 2 rükətli namaz qılmaq və namaz qılanda belə ki, hər rükətdə həm surəsini oxuduqdan sonra Ənam surəsini oxumaq göstəriş verilmişdir. Namazdan sonra Allahdan ancaq Allahın ona kifayət etməsini və ona bütün dərdlərdən qorunmasını diləməsidir. Və bundan da əlavə dostlar, nəql olunur ki, İslam Peyğəmbəri Ramazan ayı daxil olduqda bu duanı oxuyardı. Allahümmə innəhu qəd dəxələ şəhru Ramazan. Altda qeyd etmişəm. Və Ramazan ayı daxil olduqda bu ay boyunca Quran-Kərimi tilavət etmək, Quran-Kərimi çoxlu oxumaq daha gözəl olar. Yəni insanın qəlbi və ruhu təmizlənər, qəlbi saflaşar ki, və s. və ilaxır bu ayın əməllərindəndir. Bu gecə həcc duasını oxumaq yaxşı olar və bundan da əlavə bu gecədə dostlar Coşan Kəbir duasını oxumaq daha savab əməllərdəndir. İnşallah Allah qarşıdan gələn Ramazan bayram gününüz mübarək olsun. Amin ya Rabbel Alemin.